buyurur ki, Cəbrail mənə haçan nazil olurdusa, misvakı tapşırırdı. Diş təmizləməyi. Cəbrail Peyğəmbərə nazil olur. Görün, forma praktiki tərəf nə qədər önəmlidir. Hər dəfə deyir, gələndə mənə misvak eləməyi, dişi təmizləməyi tapşırırdı. Üç dəfə gecə ərzində o Peyğəmbər ki, Allahın ən üstün bəndəsidir, dişini yurdu üç dəfə bir gecədə. İki rikətdiyi kim namaz qılsa dişini, misvak indi, yəni dişi fırçalamaq. İndiki zamanda belə. İki rikət namaz qılsa dişini yuduqdan sonra 70 rikət namazdan üstündür. 70 rikət. Seyri suluk üçün yol axtarırıq. Mənə göstərişlər ver, hansı zikri deyim, hansı duanı elə. Seyri suluk və bu sadə-sadə işlərdir. Praktiki məsələlərdir, təmizliyidir. Bundan başlanır. Savab tökülüb ayağının altına. Sən niyə görə savab deyəndə dua, namaz, oruc canlanır? Bu dişi yuyacaqsan özün üçün. Deyir, namazın qiyməti qalxdı. 70 rikət namaza bərabərdir. 2 rikət namaz. İrfan bax budur. Bax, irfan yolu belə praktiki mövzulardan başlayır. Dindardır, arifdir, adi davranış qaydası yox. Tər qoxusu gəlir, paltarı təmizdir, bir arifdir. Belə arifliyi olmur. Bir dənə belə arif tanımıram. Dindarlıq bundan başlanır ki, bir adam ədəblə salam verə bilsin. Aqsaqqal gələndə dursun, yer versin. İndi məsələn görürsün, oturublar yerdə dini məclisdir. Yaşlı kişi girir, heç tüz tərpənən yoxdur. Keçmişdə dinə əməl eləməyən adamlar bunu elirdi. İndi bu dindar olub, nəsə dindarlıq, nəsə bir fərqli şeymiş. Yəni, ancaq mücərrət məfhumlarla məşğul olmaq, praktiki adı birindən salam verib, ədəblə görüşüb, danışmaq qaydalarını bilmir. İddialı danışır, üzr istəyirəm, ədəbsiz danışır, ədəbsiz özünü aparır, adı təmizliyə riayət eləmir. Dinin bu hissəsi önəmdən düşüb bizim üçün. Mən onu keçmişdə də demişəm, bir adam bu məscidə gəlib, mən nə danışmağımdan önəmli, xidmətçilərin məsciddə, məsələn, geyimi, davranışı, rəftarı, gülərüzlüyü, mehribanlığı, məscidin təmizliyi, bu birinci növbədə göz önündə bu gəlir, sonra gəlir mahiyyətlə tanış olur. Müsəlmanlıq hardan başlayır? Müsəlman ölkəsinin küçəsindən, həyətindən, əgər, məsələn, bizim ziyarət şəhərlərimizə ged, üzr istəyirəm, zibil dizə qalxır. Ondan sonra sən danış, axı, necə cəlb eləyəcəksən, nəyi başa salacaqsan? Deyəcək, bu din sənə ağ günə çıxartsaydı, sənin küçəvi, bayrıvı, həyəti ağ günə çıxardır. Sən sözlərimi neynirəm, mən göydən danışırsan ki, mən praktiki baxımdan səndən öndəyəm, səndən qabaqdayam. Bunları kim mənəviyyatdan ayırırsa səhv eləyir. Mənəviyyat, bunlar hamısı mənəviyyatdır, bax. Bir dənə söz deyim, bu mənim özümü təcrübləndirib. Yəni, mən oxuyanda. Deyir, vəh kəsilib. Vəh gəlmir Peyğəmbərə. Vəh də kəsiləndə bir adam necə havası çatmaz, Peyğəmbər elə olardı. Hava çatışmayanda görsən, bir şey, oksigen yoxdur havada. Nə vəziyyətə düşür insan. Peyğəmbər belə boğulur. Hiss edirlər ki, vəh nazil olmur Peyğəmbərə, çoxdandır. Görürlər özündə deyil, gəlirlər, ya Rəsulallah, sizə vəh nazil olmur, göylə əlaqə kəsilib, nə səbəb olub, nəyə görə? Peyğəmbər belə deyir, bax, necə vəh kəsilməsin ki, necə vəh kəsilməsin ki, deyəndə dedilər, yəqin Allahın ərşində nəsə olub da göydə. Əlaqə kəsilib də bilmirəm. Bunların təsəvvüründə budur. Deyir, necə vəh kəsilməsin ki, mənim yanımdakı insanların bir çoxu dırnaqlarını tutmur, bədənlərini təmiz saxlamır, vaxtında hamama getmir. Necə vəh kəsilməsin? Vəh bu şeylərlə əlaqəlidir, bəli. Din bu şeylərlə əlaqəlidir. Din bu şeylərə də əhatə eləyir və eləməlidir, özünü burada göstərməlidir. Bir məscidin xalçasını, məsələn, bir aydan sonra dəyişməlisən ki, təmizliyə riayət eləmir. Valla, kasıblıq, varlıq, zənginliyi məsələsi deyil. Təmiz özünü saxlayan adam elə təmizdir. İmkanı olsa da, olmasa da. Elə vəziyyətdə gəlir ki, o
özündən bir iz də qoyub gedir də xalçada. Həmşəli o izi saxlayıb gedir, o vəziyyətdə qalır, gəlir. Bu dindir, bax bu dindir. Dinin insanın bu davranışında, bu hissəsində ilk təsir olmalıdır. Hədisdə var ki, bir adam səhərə qədər ibadət eləyir, Allah onun ibadətini qəbul eləmir. Niyə ay balam böyük günah eləmişdi? Yox. Deyir ki, pis qoxu verir, tər qoxusu verir ona görə. Allah deyir, mənə lazım deyil. Bunun ibadətlə əlaqəsi var, birbaşa əlaqəsi var. Birbaşa. Paltar pak olmalıdır, bizim üçün budur hissəsi, pak. Nəcis dəyməsin, sonra deyir, halal olmalıdır və təmiz olmalıdır. Təmiz olmalıdır. Təmizlik hissəsini biz dindən ayırırıq. Deyir, təqvalı adamdır. Təqvalı adam, məsələn, pis iyi verən paltarda gəzməz. Bu təqvasızlıq əlamətidir, bəli. Kim təqvanı buna aid eləmirsə, din tanımayıb. İndi bir dəfə məsələn bir yerdə olar səfərdə, nəsə o başqa demirəm dərhal. Kimisə ittiham üçün demirəm, ümumiyyətlə adamları ittiham eləməyə, özümüzlə məşğul olaq. Mənim təqvamın zəifliyinin əlamətidir, natəmizliyim. Ağ giyinir Peyğəmbər, ağ giyinməyin fəlsəfəsi var ki, ləkə özünü tez göstərir. İndi bugün demirəm, hamı məsələn ağ kostyumda gəlsin, bəzən də yer vacib. Mahiyyət nədir? Yəni elə giyinsin ki, ağ onun üçün ki, dərhal bildirirdi, onu təmizliyə riayət eləmək üçündür bu. Peyğəmbərin bu davranışlarıdır. Yemək yeməyinə baxın. Həmişə az yiyərdi və deyərdi ki, az yiyin, çox yeməklə qəlblərinizi öldürməyin. Deyin, mən necə eləyim, namazda huzuri qəlb tapım, hacı, xaiş eləyirəm, mənə bir şey öyrədim bu tonla deyir. Deyirsən ki, az yemək ye. Ama gözləyir, axı, indi sən deyirsən, dinən Subhanallah və filan zikridir. Heç nə, biraz mədəvə hakim ol, namazda halını düzəlsin. Bu qədər sadədir məsələ. Peyğəmbər az yeməklə qanı olardı. Bir yemək istəməyəndə heç vaxt eyb tutmazdı ki, bu nədir gətirmirsən? Fironluq eləyirik evdə biz. Fironluq. Cəmaat əsir evdə ki, bu gəlib indi buna elə yemək eləyim ki, bu irad tutmasın. Yiyərdi, yiyərdi, yeməzdi, eyb tutmaz. Deyilərə qiyamətdə həqiqətən var. Fironla deyəcək, elə get Fironun dalıcı. Deyəcək, mən Firon deyiləm, mən neynəmişəm axı. Deyəcək ki, sənin gücün arvadı çatırdı, üzr istəyir, Fironluq orada eləyirdi. Sənə də bən İsraili tapışırsaydılar, onlara Fironluq eləyəcək. İndi buna gücün çatıb da sənin bir ailədə, gücün ona çatır, hər şeyinə bir üzr istəyirəm, mız qoyurdun, irad tuturdun, pişirdiyin yemək bu nədir, falan. Heç nə Peyğəmbər xoşuna gələrdi, yeməzdi, gəlməzdi, qoyardı kənara. Budur da buna biz nə vaxt əməl eləyəcəyik? Nə vaxt da qədər mücərrət sözlər danışıb, sadə məsələlərə diqqət eləməyəcəyik? Bir yerdən keçirdi, deyir, ətirin niyə qalırdı orada? Varının dövlətinin üçdə bir hissəsini ətirə verirdi. Deyirdi ki, özü buyururdu ki, Allahın ən yaxşı bəndələri xoş ətirir bəndələrdir. Bahalı ətirlərdən istifadə edilir. Mən bunu keçmişdə də demişəm, zarafat kimi qəbul edilir, amma yenə də onu deyirəm ki, dini ətirlər var ki, baş çatdırır onları. Adam üstünə vuranda baş. Dini ətir olanda ne üçün sizə belə qəribə bir şeylər, nədən düzəlir bilinmir. Özü də zorla əlvə də sürtürlər, yərdən. Gəlirsən görüşməyə, sonra nə qədər də onun qalır da adamın beynini çatdadır. Dini ətir elə bilsin, nədir? Dini ətirin dinisi odur ki, daha keyfiyyətlidir. Daha yaxşı ətir, daha dini ətirdir. Dini ətir budur. Niyə diniyə gəlib çatanda şeyin keyfiyyəsi aşağı olmalıdır, səviyyəsi aşağı düşməlidir? Bu dini şeylər bulardır. Göd yaxşı ətir al, imkanım var. Hətta Peyğəmbər deyirəm də, üçdə bir az deyilir, xərcləyərdi ətirə. Saçına yağ sürtərdi, küçədən keçəndə. Deyir, adam zövq alardı onunla. O ki, mənəvi ətirlə ətirləni və göydən gəlib, yenə də maddi, biz ölürük axı belə sözlər üçün, onun ətri mənəvidir. Bəli, mənəvidir, amma maddi ətirdən də qatırdı, olurdu lap gözəl, lap əla. İstəyirəm, ona görə bir-iki cümlədə o praktiki göstərişlərinə biraz diqqət eləyək. Elə o qədər göyə, biz yerdən yol getmədən göyə çatmaq olmur, başa düşürsünüz, mexanizm budur.
Bir dəstə adam səfərə getmişdi, qayıtdılar. Soruşdu ki, necə keçdi səfəriniz? Dedilər ki, ən üstün adam vardı bizim içimizdə, abid idi, mümin idi. Dedi, necə, yəni nə idi üstünlüyü? Deyirdi, heç oruç tuturdu gündüzlər, gecələr, ibadət. Bütün yolu namaz orucdan başqa, heç nə deyil, bütün günü zikir, ibadət, namaz falan. Peyğəmbərin sualına bak, dedi, yaxşı, bəs bunun işlerini kim görürdü? Yolda hələ müasir dövrdə işler olur, paltarı yığırsan, atelə yerləşəndə falan da, hər öz çantasını götürür, nəsə eləyir də səfərdə. Çay süzür özünə, ya öbürlər. Bunun işlerini kim görür? Dedi ki, biz görürdük işlerini de, bu ağa ibadet edir. Peygamber ne cevap verdi? Siz hamınız ondan üstünsünüz. Hamınız getmişsiniz. Öz işinizi özünüz görürdünüz. Öz çantasını götürüp aparır adam, onun ibadetinden üstündür. Bunu hansı peygamber deyir? O peygamber ki buyurur, Es-salatu emududdin, namaz dinin sütunudur. Es-salat meyracül mümin, namaz müminin meyracıdır. Bunu başka adam deseydi, yarın farklı fetvalar var da, bu başka müştehiddir, bu başka. Bunu eyni adam deyir, eyni şəxs deyir. Dodağından təbəssüm əksik olmazdı bizim Peygamberimiz, Peygamberimizin. İndiki müminini görəndə cemaat deyir ki, Allah biraz uzaq olum ki, indi bir dana lənətin biri gələcək. Balaca ayağı o ayağına koydun, lənət hazırdır. Ama Peygamberden ancaq rahmet görürdüler. Deyir, diyanırdı, hamıya salam verirdi. Heç vaxt görməzdin ki, biri mesela danışanında bu yanda belə danışsın. Tam bütün vücuduyla çönerdi ona tərəf. O sözünü bitirməmiş, sözünü bitirməzdi. Yani sözünü kəsməzdi. Ne kadar işi var, gücü var. Bekar adam değil. Ama ona hürmet göstererdi. Deyirdi ki, qiyamət günü mənə ən yaxınlarız, xoş əxlaq olanlar, güləriz olanlarızdır, mehriban olanlarız. Ən yaxınlarız olardı. Kim daha çox güləriz, mehriban da onlardı. Təbəssüm eləyərdi, zarafat eləyərdi. Bəzən adam çağırır ki, o zarafatçıl adamdır, çağırın biraz danışsın, gülək. Belə şeylər deyirdi. Amma deyirdi, zarafatda haqdan kənara çıxmazdı heç zaman. Bir tane de hadis deyim, o da praktik gösterişlerine aitli sözümü tamamlayayım. Buyurur ki, bir neçe hadis deyim, bunlar elə qalsın Peygamberden. Buyurur ki, mümin nə səhv eləyər, nə də üzr istəyər. Bunlar lazımlı məsələlər. Deyir, halal elə, haqqı halal elə. Axı, niyə səhv eləyirdin? Mən eləyim, mən indi də elan eləyirəm. Hamıya haqqımı halal eləmişəm. Hamı da elə bir-birinə halal eləsə yaxşıdır. Və səhv elədin gərək gedib üzr istəyəsən. Səhv eləyən adam gərək üzr istəsin. Amma deyir, niyə səhv eləyib izzəti aradan aparıb bütün günü bağışda bağışda üzr istəyirsən? Səhv elədin üzr istə, amma çalış üzr gətirəcək əməlləri eləmə. Buyurur, neçə nəfər var ki, ona hörmət istəyir, olsa özünü qınasın. Bir, çağırılmayan yerə gedən adam. Çağırmayıblar, gedib oturdu. Möminçilikdir də, necə möminçilikdir? Nə müminçilikdir? Bu bütün qaydaları ayaq altına atmışıq. Gəlir deyir, hamını toya çağırıram bir məscid adama. Necə müminçilikdir? Hamını toya çağırıram nə deməkdir? Yəni bu adamlar yığışıb gəlsin, necə olsun, girsin çörək tapmır heç kəs yeməyə qalıb. Aləm qarışıb bir mümin toyudur da burada falan, ürək geniş olsun. Belə şey zat yoxdur qardaş, qaydası var, qanunu var. Bu qaydaya qanuna uyğun da yaşamaq lazımdır. Buyurur, çağırılmayan, gedən, yerə gedən insan özünü qınasın. Qonaq gedib evyəsinə göstəriş verən adam, onu gətir, bunu gətir, mənə falan şey, bu hörmətsizlik görsə özünü qınasın. Ona aid olmayan sirrə qulaq asan adam, iki nəfər danışır, bir də gəlib oturub, oradan qulağın, diqqətini cəm eləyib ki, ona qulaq assın. Onlar nə danışır? Öz şənində olmayan məclisə gedən insan. O yer ki, sənə layiq deyil. Layiq deyil də bir qədər fərqli anlayışlardır. Bir siz, innə əkrəməkum indəllah ətqakum, sizin təqvallarınız Allaha daha yaxın olanlarınızdır, düzdür. Amma ictimai bir təbəqələr var da cəmiyyətdə məsələn. Bir yer var ki, görürsən ki, geçsin hörmətsiz olarsan. Öz şəhərinə uyğun yer deyil, getmir o.
Gidib özü ora dərhal daxil eləmə. Hər ənin öz yeri var. O mənada deyil ki, bunlar adama şən, şan, şöhrət gətirir kimlər. Təbəqə o mənada ki, yəni hər ənin özünə uyğun bir məclisi var. Ona özü uyğun yerlərdə get, otur. Və bir də buyurur ki, o adam ki danışır, ona qulaq asmırlar, ama danışır. Məsələn, sən danışsan, bir də telefona baxır, sən də danışırsan. Deyir, bu hörmətsizlikdirsə, yəni özünü qına. Bunlar dini camiyə üçün, dindarlar üçün, inanclı insanlar üçün Peyğəmbərin həyatından praktiki nümunələrin bir hissəsidir ki, bayram düzdü, bitib, nəsə ürəyimə gəldi ki, elə bu günlərdə Peyğəmbərlə bağlı bunları danışım və təkcə ürəyimə gəldi yox. Mənim fikrimcə din, mənim fikrimcə yəni tam qətiyyətlə deyirəm ki, din bax bu məsələlərlə sıx əlaqəlidir. Dini bunlardan ayırmayın. Din təmizliyidir, nəzafətdir, gözəl əxlaqdır, təmiz paltar geyinməkdir, ətir vurmaqdır, ədəb göstərməkdir. Bunlar hamısı dindir və bunları biz nəzərə almayıb, yox hansısa zikir, ibadətlərlə məşğul olub Allah'a yaxınlaşmağı düşünürüksə səhv eləyirik. Vəh göydən kəsilir ki, yanındakılar natəmizdir. Hansı dindən danışaq ki, bədənlərindən pisi gəlir. Bunlar vəhiyə layiq deyil. Bunlar geçsin elə hamama çimsin, dırnağın tutsun, sonra oturaq bunlarla insan kimi danışaq. Yəni bu qədər məsələ önəmlidir. Allah bizi Peyğəmbərin layiqli davamçılarından qərar versin inşallah.